Aynen. İnsanlar merhaba ve haram o yeni bir video ile karşınızdayım. Bugün iki tane serial katilimiz var. Amerikanlılardı. Onların videolarına bakıp reaksiyamızı bildireceğiz. Yanında da süper tenkisi Vugar Guliyev var. Salam Vugar Merli. Danışma bura. Ha, salam. Bak dersen sus, şey video geçsin falan. Özü bölüm bu faşist neyse. Ya cevap gözləyirsən yoxsa? Hə nəysə. Bu arada dostlar GTA 5 satışlarımız başlayıb. Yuxarıdan çıxan nömrə ilə WhatsApp-dan bizə müraciət edib ucuza, Steam-dəki qiymətdən daha ucuza bizdən ala bilərsiniz. Steam və Epic-dəki qiymətdən daha ucuza məndən GTA 5 ala bilərsiniz. Rahat və güvənilir. Belə dostlar, videoya keçməmişdən qabaq videonu bəyənməyi, kanala abunəyəsiniz, abunə olmağı və aşağıda fikrimizi şərh bölməsində fikrimizi bölüşməyi unutmayın. Hə, o fikir qurtardı canım. Deməli, ya Allah, getdik görək. Dediniz də qurtardın da keçsin videomuza. Hə. Bəli, görək nə videosudur. She's been called the damsel of death. And the hooker from hell. Ona ölümün kızı ve ne bileyim ne deydi. O ne de Allah. Danışıq tərzinə fikir verdi mi Vüqar? Alışıq olmadığınız bir danışıq tərzi. Onun da bana der bum der bum bum bum. Elə də sadə deyil, elə bir rahat elədi də belə vurur öldü. Hasta mı bu bir tür manyak? Not true. I guess not. All they were was shot and left. Bana bu televizyonda ne baş versin lan? If it was a horrendous crime, why did they shoot between the eyes, cut their penis off, stick it in their mouth, you know, do all kinds of gross stuff? Bu bilirsən, bak, mən Stalinin kitabını oxumuşdum. Stalin də həyatında çox belə necə deyim, şeylər edib də, vurub öldürüb də, ağlayıb, neçə də adamın ölümünə səbəb olub, özü öldürüb, represiya edib adi Azərbaycandan neçə nəfəri. Və mən belə bir nəticəyə varmışdım, yəni bu insanlar vurur, öldürür, qırır, dağıdır. Amma əgər dini bir gözdən baxsaq, onları tez axirətə şey yola salır. Yəni həmin öldürdüyü adam yaxşı adamdırsa, orada promot cənnətə qovuşur da, başa düşürsən. Amma bu öldürən əziyyətini çəkəcək istəyir. Amma onda savab düşür orada, yəni nə deməsən də? Yəni sağ ol düşmür. Amma yəni bu şey gözlə baxanda, yəni elədiyi qələtin özü əzabını çəkəcək. Nətər? Nəsə dediniz, heç kim başa düşmədi. Deyin o sözü. İstədiyəm, dolmağın yanında qatır qəşək. Nəsə, yarışım, mən bu nəticəyə varmışdım. İndi təbii ki, bu düzgün bir şey deyil. Yəni, cəzalanmalıdırlar, edamdırsa cəzası edamda olmalıdırlar, adam öldürürlərsə, uşaq öldürürlərsə, sansıdır. Amma vəziyyət belədir. Nəsə, davam edək. It sounds like you've been betrayed by everyone. That's right, I was. That's why I don't care if I'm executed and leave this planet. Bəli, deyir edam eləmək mənim umurumda deyil. Bəli, çaşar mənim doğrusu. 30-40 100 dolar, yəni deyəsən fahişə idi. You killed seven men, seven strangers. Does that not make you a serial killer? So I didn't kill them every day, did I? Did I go out there? Yeah, her gün öldürmemişim. Ona göre serial killer sayılmıyorum. If I did, there would be hundreds. Well, no, it took you 12 months. Yeah, and that's a hell of a lot of men I went through before the next jerk came along, and I used to protect. Düşünce tersine bak. Condom. Değil ya, bir de alt yazılı. Ay, dəhşətdir. Mən də koruma sağladım kəndimə, koruma. Hansı şeyin qalmış? Yeah. The first one, perhaps, the second maybe, but seven times. Tiyatranı səhnələşdirdiyi o dəqiqə bilinir yani, hələ sən zamanla inandırdın. Evil, angry, have never been before in my life. Worse than even out there with those men. This is evil, what those people have done to me. Do you feel anger or even hatred towards men? I never hated men, but now I do.
Diğer kişilerden nifrət eləmirəm, amma indi edirəm. Bu qızların bu kişilerden zəhləm girsə sözlərini mən heç başa düşə bilmirəm. Feminizm min zibili çıxmışım. Feminizm, bəli. Məsələn, feminizm. Yəni, deyək ki, kişilərlə qadınlar bərabər. Bərabər deyil axı, fərqli bədənlərə sahibdirlər, nə bilim, fərqli ehtiyaclara sahibdirlər. Bir bərabərlik yoxdur axı, sən nə fikirləksən? Bir danış, ya, ağız bunun neyi var orada? Valla, kişi ilə qadın, nətər deyək ki, birini tamamlayır deyək. Çünki, məsələn, kişinin bacardığı şeylər var, arvadın bacardığı şeylər var, biz çıxacaq. Yəni, bir-birsiz olmaz yəni. Qadın da olmalıdır, kişi də olmalıdır. İkisi də eyni haqlara sahib olmalıdır. Biri o birindən üstün olmalıdır, yox. İkisi də bir-birinə dəstək olmalıdır, belədir. Dəstək üçün. Bəli. Mən də 75% razıyam. Qalan 25% nə oldu? O da ehtiyatdan saxlamışam, birdən gicdiyərsən quş qalarsan. Ha, birdən feminazlar döyərdim. Yox, yox, ona görə yox, amma yəni sənin dediyin sözün sağa solu bilinmir. İndi bilmədim nə danışdın ona görə. Nəsə, deyəm görəm. Deyə, polislərdən nifrət edirəm. Çox pis. Çox şərəfsiz. Serial qatili şeydir. Deyə, polislər, hakimlər, vəkillər, hamısı kişidir. Nə dəhliz var? Nə şeydir, arvad şeylər də var. Təbii ki, nə dəhliz var. Nə deyir? Hələ də elektrikli stol istəyirsə. Bu arada bu edam olmamışdan qabaqçı reportajlardır. Bu da ondan qarşıdır. Heç bir məntiqi yoxdur. Mikrasiyalı stol istəyir. I did what anybody else would do. And so there's only clemency or the chair. You make your pick, people. Because that's the only way it's going to be. I have made peace with my Lord and I have deyir, asked forgiveness. Do you want to die? Ölmək istəyirsən. Oh, man, if I was to leave this planet, it wouldn't be no big deal to me. Deyir, mənim üçün problem yoxdur. This is a wicked, wicked world. Deyir, çox pis dünyadır. Yəni, baxanda düz deyir. No, I know where I'm going. Dünya pisdir, insanlar pisdir. Və hələ də bu qədər adam öldürdükdən sonra Allah inancı qalır. İndi, bilirəm, mız qoyasın, amma bunlar səhnələşdirilmiş verilişlərdir. Bunlar... Bir şey bilirsən danış. Bir şey bilirsən danış. Nətər bizdəki xoş qədəm zat var. Bu Amerikada da belədir. Bu Rusiyada da belədir. Bu hər hansı bir proqrama aid deyil axı. Bu dövlət şeyindəndir. Elə dövlətsə vab şey elədir. Çünki dövlət oradan pul qazanır. Vergi falan zırt. Mənim ağzımı açdım. Bunların kanalların bir dənə dərdi var. Sənə reklam göstərmək. Və sən reklamı götürüb çöndərmə deyə, bu cür maraqlı çəkəcək şeylə çəkirlər ki, bizim bu verilişdəkilər kimi. Yəni, nə hala gəlib belə deyə, mən baxmıram, amma məcbur eşitirəm bizim bu mənalı verilişlərimizi. Təsəvvürlə, verilişdə çalışırsan, ehtiyacı olan adamsan. Ehtiyacı olan şeydir adamsan, verilişə çağırırsan, zağırsan çağırır. Düzdür sıraya cəmata deyək ki, səs verin hansına kömək eləyək. Elə bir yetənəksizsiniz bir şey. Həqiqətə elə bir şey var, həqiqətə elə bir şey var, səs vermə var. Həqiqətə inanmışım, çünki bir də bahanına gülürlər. Şey, nə də onlardır? Özdə şey, dərdə olan şey. Arıqlamaq istəyirəm. Az ye, inək kimi yemə, arıqla. Valla, mən bu cür Zarun bir dənə TikTok videosu qabağıma çıxmışdı, onu görəndən sonra proqramı yadınlar. Kartof satan bilin! Kartof satan bilin, çağırıblar burada mahnı orada, müğanlı olmaq istəyir. Bu dərddir, ağabeyiz, adam orada şikəsdir, nə bilim, diri tutulub, filan tutulub, gedib ona köməni vəcə, gəl buna köməni və millət buna baxır, ay Allah. Oh, mən də bu dəqiqə desəm, müharibəsəm, bu millət niyə bu qədər qoyundur, özümü də bura qatıram, bu sürüyə özümü də qatıram, bu qədər mal-mal. Abi qar, milləti təhqir edin, baş ki, sən kimsən milləti təhqir edirsən? Kimsən sən? Mən o qədərim. Mən bir... Üssən edirəm artıq, yetər artıq, yetər bir dəfə bir düzənməli millət tələb eləməsə, bu cür şeylər çəkilməz. Millət əgər şey eləsə, şikayət eləsə ki, bu nədir, düzənməli şey çəkilməz, bu düzənməli olmaz. Qardaş, bir dəqiqə, yaxşı, bizim milləti o sürüyə qatdın, indi Amerikalılar da buna batır, hı?
Ne oldu? Ne oldu Paşinyan? Ne oldu Paşinyan? Amerikalılar başa koyundu. Onlar olsa da koyundu. Sen o bu arada hakikaten era diye. Amerika'da pul zırır. Hakikaten onlarda aşu seviyesi yerin dibinde. Bizde de var o hiç. Ama onlarda da var. Ya 300 milyon dolar halidir. Hani, hakikaten soktu. Ha. Hani, bununla ağıl alma olmur. Bu bir. İkincisi. Al olur. Niye olmur? Ha, pulla üniversite yazılırsan, pulla kurslara yazılırsan, pulla niye olmur ağıl almak? Bal kimi de olur. Ha ne oldu? Kapitalizmde yaşıyorsan hiç hatta Sovyet de öyle değil. Sen okuyup kayırsan. Ağzımı ne açtırsan? Mükemmel sözümü deyin. Ha deyin. O dediğin mühteşem ağırlı şeydi Amerika'da. Mesela Social Justice Warriors'un hala geldiğin diye bunu sana demişim. Bir de dedim bilmeyenler var. Bu arada Amerika'ya mühteşem ağırlı dememişim. Yalan da aşırı. Ha deyin. Şeydi ne de onun adı? Feministler var yani kadın haklarını koruyor. Ha. Bu ayrı. Ha. Bir de var feminazeler. Tam uzak kadınlar üstündür. Bu adamlar şey diyor. Ben ahırız da bu onun şeyinde hakikaten çok gülmüştüm. Kameran donur bir yerde diyor. Nokat haklar Razetka. Divarda çok değişik. Bunu dişi değil lan. Amerika'da. Muzisko, jenisko. Female. Cirene de düşün mesela bu. Vilkalya'da male diyor. Bir şey. Onun davası neyle? Sen niye cirene şey diyorsan? Erkek diyorsan. Erkek yok ya, cirene male diyorsan. Bunun davası neyle? Sen buna mı şeyde ağırlısı toplum diyorsan? Ha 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 ha. Ya o kadar problem yoktu ki, o kadar gaz pulu, su pulu, ışık pulu, o kadar problemsizdiler ki adamlar problem aktarlar da yani mesela budur. Bu olan ağıllı olduğunu göster. Ağıllı yok ya kardeş. Tek derdimiz olsun. Tek derdimiz olsun. Ben o diyorum. Tek derdimiz olsun. Ben ne diyorum ki? Allah elemesin. Ağzından öyle tek olduğu şey ağılsızlığa düşmeyecek. Bu bir. İkincisi başka bir tane video görmüştüm. Adı bir şeydi. Arvat yoldan çekti, şey salam verdi normal söz. Hem tüm altını böyle bir altını böyle bir analı böyle böyle. Haydi yine böyle. Sen kimsen mal falan verdin. Ya seni polise verdim. Haydi yerin cedine sen ver yerin cedine. Neyse. Sen kamera niye dolur? İndi bir tane buna cevap ver. Kamera niye dolur senin? Onu nereye yok? Untel'e sormuş. Untel'e? Untel kimdi? Konuşumuzdu burada pensiyonel. Kim o? Hani interneti veren. Devam edeyim. 2002'de edam edilib bu arada. Elin Carol Warnes. Yani Vugar Saf deyilmiş. Aslında hakimmiş. Aslında real işiymiş. Vugar Saf deyilmiş. Böyle. Yani real olsa da bu verilişdeki məncə şeydə aktrisa canlandırma kimi ola bilər. Mən inanmıram. Məncə şey realdır. Deməli Richard Ramirez. 1960'da aynen, doğup, 2013'de öldürülüp. Göre ne olur? Doğulup. Bir dakika, ses niye gelmiş? Ha. Doğulup. Ona doğulup diyor. Ha, doğulup da doğulup diyor. Doğmak için delip sapmaktı. Ha, karış bir diğer imkan ver videoya bak. Sonra de ya. Amerikalı seri katil, tecavüzcü ve hırsız. Oğludur, tecavüzcü. Los Angeles'dan sonra da San Francisco bölgesindeki sakinleri 1984 ve 85. yıllar arasında öldürüp teröre boğup ve gece avcısı Night Stalker lakabı takılıyor. Bu arada Night Stalker şey gece şey ofisi demek diyor. Stalker səhv eləmirəmsə güdən zat deməkdir. Gece güdən zat belə olur. Ha, gece güdən mənası. Ofisi tanıdım. Uzaqdan yaxınım. Deyir %100% pis adam deyirəm ama pis ha. Dünya sənin haqqında nə bilməsi istəyirsən? Şampunun markasını dönmüş. Deyir mənim haqqımda yalanlar da doldu daşdı. Mən də çox böhtan atıram. Çox az doğru şey oxudum. Sən kimsən? Ama sən kimsən buraya alıp üstüden koyacaq. Kader bizim... ama hansı Markus Buzur böyle hayallara dalır böyle filmlerde şimdi arkadaş bunu yani bu indi sıradan bir şey bu sıradan bir şey değil bu sıradan bir mahpus değil 13 nefere öldürdün mü? Cehenneme misin lan oğlum? On my LA convictions and on my pending case here in San Francisco. Why? Niye? Because of my appeals. Are you appealing these? Deyir masum oldu bu deyirsən. 13 nəfər öldürmədin mi? That is correct. Öldürdün.
Yaşar, bu soruya cevap vermem istersen. Çünkü mahkemede udma kimi bir şansı var, o şansı elde etmek ister. 14 nefer olsa, şey, Toşlu Ustaz'a var ama 13 nefere ben çalışıyorum. Ted Bundy, Ted Bundy tanıyorum. Serial killers do on a small scale what governments do on a large one. They are a product of the times and these are bloodthirsty times. Even psychopaths have emotions if you dig deep enough. Aha. Then again, maybe they don't. Manyaka görə sasına yaxşı baxdı. No comment. Nə yaxşı baxıb görmürsən? Çox. Tanımam belə o. Flora Kərimova, Flora Kərimova 1990-cı illərində. Bu dəqiqə nə duyğular içindəsən deyə bilərsən. Bunu deyim sənə. Sevgi, xoşbəxtlikdən çoxdan vaz keçmişəm. Niyə? Bunu demək mümkün deyil. Şey, vecimə deyil. Qoy cümlə ilə qalsın. Deyir, insanlar programlanır. Əslində düz deyir. Deyir, bu millət bu ölkə şiddət üstünə qurulub. Bax, qardaş, kimə Amerikanı öyrədirsən? Violent delights tend to have violent ends. It's madness is something rare. It is a rule. Killing is killing, whether done for duty, profit, or fun. Men choose. You're good at reading your script, Richard, but you're not much in answering my direct question. A lot was made that you're a devil worshipper. Aha, satanist diye. The devil. Have you ever studied Satanism? There are different sects of Satanism. Oh, Satanizmin de mezhepleri var. Yes, I have. Bir kişiyi öldüren, it öldüren mezhepleri var da. Biri bir şey yok. No comment. Come on, Richard. I can tell you a little bit about Satanism. Yorum yok. Well, I'm interested in hearing what you got to say. It is all for truthful wisdom instead of hypocritical self-deceit. It is power. Bəli, bəli, çünki hər tutulandan bu cür belə şey danışmış, bəli, çox inandırız, çox. We are all evil in some form or another, are we not? Sən yazıcı olsaydın bu dəqiqə minlanırım. Yes, I am evil. No, no, no. Not 100%, but I am evil. Evil has always existed. Kötülük hər zaman vardır, sonra insanın maradığı. Bəli, həmcə, insanın ən belə... ən qəşəb bəhanəsi. Həmcə günah başqasındadır, heç məsəndədir, heç məsəndədir. Falan şey oldu, falan toplum günahkardır, ona görə mən beləyəm. Sən düzəl, sən adam ol, toplum sağa baxsın, düzəlsin. Toplum belədir, mən də şey oldu, mən də belə oldu. Sən özümə cavab deyirsən. Toplum nəfə oxuyur yerdir. Dincələk. Dincələk. Yorğunçuluqdur. The great epochs of our life is when we gain the courage to rebaptize our evil qualities as being our best qualities. Ramiz edamını gözləyən vaxtı lenforma komplikasiyalarından öldü. Bu nədir ki? Öncə bu nədir? Lenforma beynə yayılarsa baş dönməsi, bilinç kaybı, yemək yemədə zorluq kimi bir şey. Ha, bu xəstəlikdir. Ha, onda əcəli gəlib ölüb də. Belə baxmaq olar vəziyyətə. Ya da kimsə gətirib. Ya da kimsə gətirib. Ya şey öldürdü. Təsəllə öldürdüklərinin qardaş öldürdüklərinin qardaşları sadı qeyrətə gəlib öldürür ki. Dostlar, video bura qədər idi. İzləyən hər kəsə xüsusi təşəkkür bildirirəm. Belə 2 nəfərin videosuna baxdıq bu gün. Bəli. Bəli. İndi şeylərimizi deyək də, fikirlərimizi deyək. Fikirlərimizi videonun ortasında dedik, amma yenə deyə bilər, nə fikirləşsin? Son olaraq son fikirlərimizi deyək də. İndi birincisi, dünyada hər növ xəstə insan var, bu bir. Psixolojidir, nə bilim, nədir. Uşaq baxdı, gördü, şey yaşadığı travmalardır. Kimin başına nə gəlir, bilməlməzən zararlaq bilir onu. Həqiqətən də çox biz uşaqlıq yaşamış insanlar olur. Yəni, çox dilim deyəmin nələr yaşayıb. Hər cür şeylə zatlar, yəni. Bilən bilir. Yəni şeydə nə onun adı. Amma bunların bu hal-hazırda bəlkə də bu insanlar doğrudan ola bilər.
Ama bu halazda bu veriliş mənə canlandırma kimi gəlir. Çünki bəzən belə şeylər olur. Vüqar, ay Vüqar. Adam ölür. Vüqar, Vüqar. Bir dəqiqə də. Yox e, bax. Bu bir səs sübutda olan bir şeydir də. Yəni ki aktyorluq eləyəsi halı yoxdur ki. Ora Amerika deyə, bu səhər üçün Azərbaycan. Mən səhərində qardaş bu şey bir çox şeydə var. O qatil həqiqətən var tutaq ki məsəl üçün. Ola da bilər. Olmasın var. Amma indi o adam şey ölüb gedib. O adam haqqında veriliş hazırlayanda onu bir canlandırma kimi. Onu ola bilsin yazılı şey, məktubu zadından bir reportajı zadı olur falan. Amma indi canlı şey video olarak çəkib göstərə bilərlər. Bu normal şeydir. Bu pis şey. Yox bax edam olunacaq. Səbəb yoxdur axı reportaj verməsi üçün. Yəni şey yazılı. Aşığından bilir ki bu adam rol oynuyor. Yani, a qardaş. Ay nətər bilirsən daha elə bir tiyo yoxdur axı ortalıqda. Fəlsəfə danışır adam. Elə bütün tutulan... Danışa bilər də, ağzında manyak deyirsə, bəlkə oxuyub, bəlkə bilir. Elə adamları tanıyıram ki, mən ya tanımıram, yəni ki, bir məlumat bilirəm də. Tutulanların hamısı belə deyil. Tutulanların hamısı belə deyil. Sən bizdəki manyakdan oradakı bir tutsa, xara baxırsan sən? Bizdə manyak bu var. Bizdəki manyak, bizdəki manyak budur da. Manyakımız budur da. Atanız olub, ananız olub, qardaş bacılarınız olub. Yox, qardaşım bacım yox. Tək olub. Boşa bol. Aha. Bəs sizdə bu manyaklığa meyil nə vaxt başladı? Bu məhəbbətim mənim olmamışdı. Tak, nislaslaşın lübov. Neudaçna lübov. Da, neudaçna lübov isə də o başlamadı. Deməli, siz bir qadına görə başqalarından heyif çıxmaq istədiniz. Dəli. Onun hayfını başqalarından almaq istədiniz, elə mi? Ne yedirsiniz? Ne yedirsiniz? Siyatın kızlar gelirler, cavan 20 yaşında, 21 yaşında böyle. Zafasız mı? Ovalına yaparım, kaçmazlar yana. O kadar bir şey bir de. Kaçın oldu. Bizde bir öfkeli var idi. Ev var idi? Özümüz düzeltmiştik, ben de padenikum var idi. Onun da arvadi oldu idi. Yaparım, koyarım. Öldürük. Vermiş yedin de bu arada. Ət maşından bırakırıq. Neyiniz? Ət maşından. Ət maşından bırakırız kızları. Yani bizdeki manyak da budur dostlar. Neyse video soğuzan. Evet, bu daha inandırıcıydı yani ondaki. Bu arada daha inandırıcıydı. Hakikaten eləydi. Daha inandırıcıydı. Burası indi söhbət inandırma. Bizimkiler adam aldatmaqda ustadılar. Neyse video soğuzandı dostlar. Vüqarın kanalına abone olmak isteyenler abone olabilir. Mən də kanalıma abone olmayı unutmayın. Videonu beğendiyseniz beğenmeyi unutmayın. Yorumlar kısmında da fikrinizi bildirin. GTA 5 almak isteyenler çıxan nömrənin WhatsApp ilə əlaqə saxlasın. Yazılacaq cavab. Mən bir arasında belə şey edirəm. Hə, nəysə, sağ ol.